yol nişanları, sürücülərə həm sürətlə bağlı yardım, həm də gedəcəkləri yerin təxminən nə qədər məsafədə olduğunu göstərmək məqsədi ilə yol kənarlarına qoyulur. Sosial mediada isə Ermənistanın Tavuş vilayətinin Aygepar kəndi yaxınlığında yeni quraşdırılmış bu yol nişanında Şəmkir, Gəncə və Bakı şəhərlərinə qədər olan yol məsafəsi göstərilib. Bu lövhə ermənilər tərəfindən birmənalı qarşılanmayıb və sosial şəbəkə istifadəçiləri bunu yeni reallıq adı altında paylaşım ediblər.